Sizinlə hər zaman olduğu kimi Real TV-nin əfrində bizim Barel verilişində görüşürük. Bu gün bütün Şərq aləmində ilk respublika yaranmasının 103-cü il dönümüdür və bizlər Azərbaycan vətəndaşları fəxr edə bilərik ki, bu gün rahat yaşadığımız, sabaha böyük ümidlər bəslədiyimiz Azərbaycan Respublikası məhz o tarixi respublikanın davamçısıdır. İlk cümhuriyyətimizin neftindən və bizə də gəlib çatan neftindən daha geniş söhbət açacaq Çünki bəzi insanlar elə zənn edirlər ki, o zamanlar olub keçənlər sadəcə bir tarix idi, əsla yox. Onun bizə gəlib çatan enerjisi də olub, hələ qiymətsiz sərvəti də. Necəcə həqiqətə, daha ətraflı bir azdan söhbət açacağam. Bu gün dünyanın enerji aləmində bir maraqlı hadisə də baş verir. Bakıdan xeyli uzaqlarda Parisdə Fransa'nın neft-qaz nəhəngi Total şirkəti səhmdarlarının illik toplanışını keçirib və qərarı alıblar ki, şirkətin adını dəyişib Total Energies adlandırsınlar. Suraşa bilərsiniz ki, niyə? Cavabı sadə olduğu qədər də fəlsəfi bir anlamdadır. Səhmdarlar neft və qazın cəmi anlamından kənərlaşaraq, yatırım etdikləri şirkətin yaşıl enerjiyə də doğru şaxələndirilməsini diqqətə çəkmək məqsədi güdürlər. Təkcə bu il şirkət öz kapital xərcləmələrinin 20%-ni yaşıl enerjiyə yönəltməyi bəyan edib. Həftə daxilində yaşıl enerjiyə meyllənmək yönümündə daha bir ciddi addım atan şirkət ABŞ-ın neft nəhangi ExxonMobil olub. Şirkətin direktorlar şurasına ilk dəfə yaşıl adam üçün yer ayrılıb, ekoloq seçilib. Dünyanın ən iri ənənəvi enerji hasilatçısı kimi tanınan bu özəl şirkətin bundan sonra alternativ enerjiyə xüsusi diqqət ayıracağı artıq göz önündədir. Nəhayət çoxdandır ki gözlədiyimiz Elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında Azərbaycan Respublikası qanunun layihəsi Milli Məclisdə müzakirəyə çıxarılıb. Necə deyirlər, biz də yaşıllaşan enerji dünyasından geri qalmamağımızı göstəririk. Hələlik keçək deyərək xəbər axınına. Görək, yola saldığımız həftə ərzində neftimiz ətrafında nə kimi yadda qalan hadisələr baş verib. Azərbaycanın dünya bazarında satdığı AzəriLight markalı xam neftin qiyməti bu gün 0.33% artaraq bir barel üçün 69 dollar 22 sent təşkil edib. Azərbaycan neftinin xarici bazarlarda satışını həyata keçirən Socar Trading şirkəti neft partiyalarını CIF müqaviləsi əsasında təklif edir. Yəni bu müqavilə qiymətlərinə neftin tankirlərə vurulması, alıcı ilə razılaşdırılmış çatdırılma məntəqəsinə daşınması və daşıma zamanı tələb olunan sığorta xərcləri daxildir. Qeyd edək ki, cari il üçün Azərbaycanın dövlət büdcəsi bir baril neftin illik ortalama 40 dollar ixrac qiyməti üzrə lahiheləndirilib. İstanbul Sənaye Palatasının Türk sənaye sektorunu qiymətləndirmək məqsədi ilə apardığı araşdırmalara əsasən, Türkiyənin 500 böyük sənaye müəssəsi 2020 reytinq cədvəlində SOCAR Türkiyənin törəmə müəssəsi olan Star Neftemalı zavodu ilk onluqda yer alıb. Açılanan reytinq göstəricilərinə əsasən, 2018-ci ilin oktyabrında istismara verilən Star Neftemalı zavodu Türkiyənin 6-cı iri sənaye müəssəsi olub. Socar Türkiyənin rəsmət məcəlləməsinə görə Star Neft Emalı Zavodunun 2020-ci ildə istehsal satışları 24 milyard 30 milyon türk illəri təşkil edib. Azərbaycan qazının idxalı məqsədi ilə inşa edilən Yunanıstan-Bolqarıstan qaz kəməri 2022-ci ilin iyun ayından tez istismara verilməyəcək. Bu barədə layihənin operatoru Bolqarıstanın IC kimi şirkəti məlumat yayıb. Məlumatda bildirilir ki, koronavirus pandemiyası hal-a Bolqarıstan ərazisində bəndin altından tikinti üçün ekoloji rəy almaq zərurəti buru kəməri layihəsinin icrasında yubanmaya səbəb olub. Qeyd edək ki, Yunanıstanla Bolqarıstan arasında çəkiləcək 240 milyon avro dəyərinə malik boru kəmərin 2020-ci ilin sonunadək hazır olacağı nəzərdə tutulurdu. Belə ki, Şah dəniz yatağının istismarının ikinci mərhələsi çərçivəsində hasil olunan təbii qazın ildə 1 milyard kubmetrinin Bolqarıstana nəql ediləcəyi bu kəmər Trans-Adriyatik qaz kəməri layihəsinə birləşdirilməlidir. 28 may ölkəmizdə Respublika günü kimi bayram edilir. Onun adında olan enerji istər Azərbaycan Xalq Cümhuriyyəti deyimində olsun, istərsə də Azərbaycan Demokratik Respublikası bizlər üçün bir yaz günəşinin enerjisi qədər sevinclidir. Çünki bizi bütün şərq-aləmində seçilmiş edən bir məmləketdən bir növrəsi məhz ordan gəlir və biz barmaqla göstərilən bir respublika olmağı bacardıq ki, Sovetlər süqut etməmiş birinci cümhuriyyətimizin bayrağını dövlət rəmzinə çevirə bildik. Müstəqillik əldə edəndə isə 28 mayın varisi olduğumuzu konstitusiyamızda təsbit etdik. Bu günlərdə Azərbaycan Respublikası Prezidentinin adına dünyanın müxtəlif dövlət başçılarından 28 may münasibəti ilə nə qədər təbrik məktubları daxil olur. Bu ilin bayramının ab havası isə başqadır qürurverici bir hadisədir. Çağdaş Azərbaycan hörmət və izzət sahibi, adını dünyada qaliblər sırasına yazmış bir ölkədir artıq. Əvvəllər isə adımız ancaq neftin sinonimi kimi çəkilirdi. Elə ilk cümhuriyyətimizin zamanında da gənc ölkəmizə kənardan baxanda gözlərinə görünən elə qara qızıl idi. Əslində ixrac gəlirlərimizin o vaxtlar da 60%-dən çoxu neft və neft məhsullarından formalaşırdı. Ancaq heç də çox adam bilmir ki, Abşeronun neft yataqlarının başı necə bəlalı olub o zaman. Təsəvvür edin, 28 mayda cümhuriyyət yaradılması elan edilib. Özü də Tiflisdə cümhuriyyətin yerləşdiyi şəhər Gəncə olub. Bəs o tərəflər, Bakı quberniyası Şamyanın rəhbərliyi altında başevik daşınaq hərbi birləşmələrinin əlində idi. Ölkə Bakıdan kənar ancaq aqrar ölkə idi. Elə bir qazançı yox idi, nə ordu saxlasın, nə dövlət hökumət aparatı qursun və neft sərvəti olan Abşeronu ermənilərdən geri alsın. Bir tərəfdən də Qarabağdakı ermənilərdən bolşeviklər daim hərbi təzyiq vasitəsi kimi istifadə etmək imkanlarını saxlayırdılar. ADR-in iqtisadi yöndə ilk addım atdığı 1918-ci il iyulun 24-də Batumda Azərbaycan, Gürcüstan və Osmanlı hökumət nümayəndələri ayrıca saziş imzalanması idi. Sazişə görə tərəflər öz ərazilərində Axneft kəmərinin normal fəaliyyətini təmin etməyi öhdələrinə götürürdülər. Tərəflər həmçinin boru kəmərinin istismarından əldə edilən gəliri kəmərin öz ərazilərindəki uzunluğuna uyğun olaraq bölməyi razılaşdırmışdılar. Ancaq boru kəmərinin gəlir gətirməsi üçün o işləməli idi. 1918-ci ildə barşevik daşınaq qurumlarının təxribatları nəticəsində kəmərin fəaliyyətində əhəmiyyətli rol oynayan naşos stansiyalarının bir xeylisi sıradan çıxarılmış və boru kəməri də bir neçə hissədə zədə almışdı. Çünki qırmızılar, yəni barşeviklər Qərb marşrutu üzrə nə neft, nə də neft məhsulu ixrac etmək istəmirdilər. Belə bir vəziyyətdə Məhəmməd Əmin Rəsulzadənin səylərinin nəticəsində başda Nuru Paşa olmaqla Qafqaz İslam ordusunun Azərbaycan Xalq Cümhuriyyətinin yeni yaradılan hərbi birləşmələri ilə birgə Azərbaycan torpaqlarının parşevik daşınaq qüvvələrindən təmizlənməsi əməliyyatı başlayır və sentyabrın 15-i Bakı Azad edilir. Daha sonra ingislərlə danışıqlar aparılır, vəsait və avadanlıqlar əldə edilərək həm dağıdılmış neft quyuları bərpədilir, həm də ixrac boru kəməri Artıq 1919-cu ildə Kəmr işləyir. Müstəqil Azərbaycan vəsait qazanır. İndi bir anlıq təsəvvürünüzə gətirin. Abşeron yarımadası o zamanlar geri alınmasaydı və ADR elə Gəncədən nəzarətində olan torpaqları idarə etsəydi və sonradan Sovet istilası baş verdikdə Moskva Abşeronu qaytarardı Azərbaycanə. Künspekt necə ki, 2-ci Dünya müharibəsinin yekunu kimi Sovet ittifaqı tərəfindən Kaliningrad vilayətinə çevrildi və bu gün də onun qəniməti hesab olunur. Abşeron yataqları da axı partiyalıların arasında olduğu ən böyük qənimət idi tarix boyu. Həqiqətən bizim tariximizdə həyatımıza uzun illər təsir edəcək anlar olub. ADR Azərbaycan neftini özünə qaytarıb. Onun az müddətdə olsa da bir institusional qurum kimi fəaliyyəti Azərbaycan deyilən məfkürəni inkişaf ettirib. Yaşaması Sovetlərin bizləri bölüb parçalamaq istəyinin qarşısını alıb, nə yaxşı ki müstəqillik və öz sərvətlərimizin sahibi Azərbaycan prezidenti İlham Əliyev çıxışlarında bir neçə dəfə bu mövzuya toxunub və bəyan edib ki, müstəqillik Azərbaycan xalqının ən böyük sərvətidir. Ancaq müstəqillik dövründə Azərbaycan böyük zirvələrə çata bildi. Ancaq müstəqillik dövründə xalq öz təbii sərvətlərinin sahibi oldu. Daha sonrasını mən deyim. Azərbaycanın Sovetləşməsi zamanı onun yerin təkindən düz 1 milyard 50 min ton neft çıxarılıb. Barellə bilirsiniz nə qədər edir? Təqribən 7.8 milyard baril. Böyük həcmdir, çox böyük. Müqayisəsini bir qədər sonra göstərəcəm. Sadəcə onu əlavə edim ki, bunun bariz sübutu Azərbaycanın müstəqillik illərində neftdən əldə etdiyi qazancdır. Qazancın əsas hissəsi Azəri Sıraq günəşli dəniz yataqlarının işlənməsi idisə, o qazancın əldə etməyin yolu Azərbaycanın əsas ixrac neft kəməri olan Bakı-Tbilisi-Ceyhanın işə salınması ilə bağlı olub. Bilmirəm bu təsadüfdür ya yəni, nə. Ancaq 28 may tarixi həm də Bakı-Tbilisi-Ceyhan boru kəməri ilə ilk Azərbaycan neftinin Ulu Öndər Heydər Əliyevin adını daşıyan Ceyhan terminalına çatdığı bir tarixdir. 1994-də və ondan sonrakı dövrdə də Azərbaycan nefsiz qala bilərdi. Yəni söhbət böyük neftdən gedir. Azərbaycanın başında o zaman təcrübəli siyasi xadimin Onun geniş əlaqələrinin olması bizim Xəzərin mərkəzi hissəsindəki Azəri Çıraq gündəşliyi yataqlarının xarici şirkətlərlə birgə işləməsinə yol açdı. Ona görə də neft və qiymət deyəndə tərəzinin bir gözündə sadəcə əldə edilən gəliri qoyub onun ətrafında söhbət açmaq mənəcə heçlə hadisələrə yetərincə obyektiv baxmaq imkanı değildi. Ondan yararlanmaq məsələsi də var axı. Beləliklə bu kəmər Azərbaycana nə verdi sualını cavablandırmağa çalışaq. BTC olmasaydı Azərbaycanın böyük neftinin taleyi necə olacaqdı sualı müəmmalı qalardı. Çünki variant vardı ki, Bakı-Navarəs kəmərinə parallel yeni bir kəmər tikilsin. Variant vardı Gürcistan'a böyük kəmər çəkilsin və ya Fars Körfəzinə çıxış əldə edilsin. Ancaq siyasi iradə lazım idi ki, Azərbaycanı Türkiyə ilə birləşdirən ilk dəmir layihəsinin üzərində israrla dursun. Bu təbii ki, ulu öndər Heydər Əliyev siyasətinin uzaqgörənliyi nəticəsində layihələndirilən və İlham Əliyevin dövlət başçısı postunda reallaşdırdığı ilk masshtablı beynəlxalq statuslu layihə olan Bakı-Tbilisi-Ceyhan boru kəməri oldu. O zaman 5 milyard dollardan bir qədər artıq kapital qoyuluşuna başa gələn bu kəməri maliyyələşdirmək nə qədər çətinliklərdən keçməli idi. Azərbaycanın öz payını maliyyələşdirmək üçün neft fondundan vəsait xərclənməsinə belə mane olmaq istəyirdilər. İradələri də bu idi ki, daha nə oldu? Neftdən pul qazanıb neft layihələrinə xərcləyirsiniz. İndidən baxanda isə görürük ki, neft fondu biticiyə cəmi 297,9 milyon manat vəsait xərcləmişdi və əvəzində 4 ilə 479,5 milyon manat dividend əldə etmişdi. Yəni xərclədiyindən 1,61 dəfə çox Azərbaycan neft fondu tarixində bitisi qədər gəlirliyi olan ikinci bir layihə olmayıb və sonrakı 10 ildə bitisinin fəaliyyətindən, yəni bu kəmərlə neft daşımalarına görə dividendləri Azərbaycan Dövlət Neft şirkəti alıb. Düzdür, bu rəqəm açıqlanmasa da Ancaq görünən odur ki, milyard manatdan az olmayan bir gəlir əldə edib sökər. Bəli, cari ilin 1 may tarixi nə dek 151 milyard 87,3 milyon dollar dövlətə mənfəət gətirən Azəri İşıq Günəşli layihəsinin əsas hissəsinin dünya bazarlarına bitici kəmərlə çıxarıldığını nəzərə alsaq, onda bu kəmərin Azərbaycan iqtisadiyatındakı rolu və yeri haqqında real təsəvvürə malik olmaq mümkündür. 1768 kilometr uzunluğunda olan Bitisi boru kəməri 2006-cı ilin iyun ayında istismara veriləndən 2021-ci ilin 1-ci rüblünün sonunadək bu boru kəməri vasitəsilə ümumilikdə təqribən 482 milyon ton və ya 3,62 milyard barel xam neft nəql edilmiş. Ceyhandan isə bu qədər neftimiz 4729 tankerə yüklənərək dünya bazarlarına göndərilib. Orta hesabla hər tanker Ceyhanda 765,5 min barel və ya 102 min ton Azərbaycan nefti ilə yüklənib. Ancaq real götürsək, Ceyhandan öskənlərinə 1 milyon barel neft götürən tankerlər də yola salınıb. 2021-ci ilin ilk rübində Azərbaycan Ceyhandan 70 tanker yola salıb. Yəni orta hesabla hər 30,8 saatdan bir ixrac tanker yüklənib. İndi daha maraqlı bir məqama gəlirik. Verilişin əvvəlində elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında Azərbaycan Respublikası qanunun layihəsinin artıq Milli Məclisdə müzakirəyə çıxarılmasını anonsetdi və nəhayət ki ifadəsini işlətdi. Ona görə ki, hələ 3 sentyabr 2019-cu ildə Energetika Naziri Pərviz Şahbazov Nazirlikdə keçirilən kollegiya iclasında bildirmişdi ki, qanun layihəsi hazırlanıb və müvafiq dövlət qurumları ilə razılaşdırılmaq üçün mərhələsindədir. Demək, belə nəticəyə gəlmək mümkündür ki, hökumətin bu sənəd üzərində xeyli zaman sərf etməsi onun ciddi şəkildə hazırlanması ilə əlaqədar olub. Soruşa bilərsiniz ki, qanunun olması beləmi vacibdir? Axı biz neft eramızı faktiki bitirdik və heç neft haqqında qanuna da ehtiyac olmadı. İş burasındadır ki, ilk baxışdan belədir. Əslində hər bir neft müqaviləsi parlamentdə müzakirə edilib, qərar qəbul edilib, qanun statusu alandan sonra onun icrası başlayırdı. Digər tərəfdən də parlamentdə qəbul edilmiş 36 ədəd hasilatın pay bölgüsü sazişindən cəmi altısı ictimaiyyətə açıqlandı. Qanun ona görə qəbul edilmir ki, kimsə onu hansısa müddətdə özəl fəaliyyəti üçün maraqlı tərəflərlə istifadə etsin. Bilmirəm, bəlkə də bizim bareli sər edəndən sonra digər qanunlar da ictimaiyyəşə. Ancaq mənim baxışlarıma görə yaşıl enerjinin ənənəvi enerjidən əsas fərqi də bundadır ki, hər şey qanunla müəyyənləşdirilməli və hər kəs üçün bazarda eyni şərait yaradılmalıdır. Əks tərəfdə ənənəvi enerji layihələrində olduğu kimi sövdələşmə yolu tutulacaqsa, onun şəffaflığı bəri başdan şübhə altına alına bilər. Elə qanun layihəsinə diqqət yetirdikdə görürük ki, 3.02 maddəsi məhz şəffaflığın təmin edilməsi nəzərdə tutulur. Ümumilikdə isə bu qanun layihəsi 5 fəsil və 20 maddədən ibarətdir. Onun əsas hissəsi 3-cü maddədə Elektrik enerjisi istehsalında bərpo olunan enerji mənbələrindən istifadə sahəsində dövlət tənzimlənməsinin prinsiplərinin təsvirinə həsr edilib. Yəni qanunla alternativ enerji istehsalına dövlətin dəstəyi göstərilir. Bəs bu dəstək nədən ibarətdir? Real olaraq bir maddəni vurğulamaq istərdim. 5.01 maddəsi bərpa olunan enerji mənbələrinin ərazisində elektrik enerjisi istehsalının zəmanətli tariflər və digər vasitələrin tətbiqi ilə dəstəklənməsi. Bundan başqa, vergi məcəlləsində və gömrük tarifə haqqında Azərbaycan Respublikasının qanununda nəzərdə tutulan mexanizmlər də nəzərdə tutulur. Yəni bu artıq sonra atılacaq addımlardır. Tutaq ki, yaşıl enerji istehsalilə bağlı avadanlıqların ölkəyə idxalı zamanı Onlar üçün hazırda mövcud olan tariflər yumşaldıla və ya hansılarsa ləğv edilə bilər. Bu isə olduqca vacib amildir. Məsələn, hazırda çoxları elektrik avtomobillərindən söhbət açırlar. Biz işğaldan azad edilmiş əraziləri yaşıl zona elan etmişik axı. Digər tərəfdən Şuşada benzin və dizel mühərrikli avtomobillərdən istifadə etməmək istəyirik. Bəs alternativ nədir? Ya sıxılmış qazla, yəni CNG yanacaqla işləyən avtomobillər ya da elektrik mühərrikli avtomobillər. Bu gün bir hüquqi şəxs elektrik avtomobilləri batareyalarının doldurulması üçün lazım olan avadanlığı Azərbaycana idxal etdiyi zaman bilirsiniz nə qədər idxal vergisi ödəməlidir? 23%. Ona görə də hesab edirəm ki, dəstəklətmə məsələsi hökumətin digər normativ hüquqi aktlarında öz əksini bu qanun qəbul edildikdən sonra tapacaq. Qanun layihəsinə görə bərpa olunan enerji mənbələrinin ərazisində elektrik enerjisi istehsalçısının seçilməsi hərəc və ya birbaşa cəlb etmə yolu ilə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən həyata keçirilir. Yəni indiyənə qədər 2 müqavilə imzalanıb bu sahədə Mastar və Aqua Power şirkətləri ilə. Onlar Energetika Nazirliyi tərəfindən danışıqlar yolu ilə seçiliblər. Ancaq qanun layihəsi hərrazları da nəzərdə tutur. Burada seçim necə olacaq? Qanun olduğu təqdirdə məkan, texniki parametrlər sifarişçi tərəfindən şərt kimi irəli sürüldükdən sonra istehsal olunacaq elektrik enerjisinin zəmanətli alıcı tərəfindən satın alınması üçün ən aşağı qiymət təklifi vermiş şəxs hərrazın qalibi hesab olunur. Bu qanun layihəsi həmçinin müəyyənləşdirir ki, nə zaman hərrazlardan kənar seçim edilə bilər. Dövlətin maraqları və strateji əhəmiyyət baxımından zəruri olan pilot və digər layihələr həyata keçirildikdə və bundan əvvəl keçirilən hərrazlar baş tutmadıqda, beleliklə hörmətli tamaşaçılar, bu qanun yaşıl enerji bazarının formalaşmasına və istismarına yönəlib. Bazar varsa, rəqabət də olmalıdır. Rəqabət olan yerdə isə həm keyfiyyət gündəmdə olur, həm də qiymətlərin bazar vasitəsilə tənzimlənməsi Buna görə ürəyinizi hiç sıxmayın. Təki mal və xidmətlərinizi təklif etməyiniz üçün qayda-qanunlu bazar olsun. Burada isə mənə ayrılan vaxt sona yetir. Gələn həftə eyni zamanda, eyni yerdə görüşmək ümidi ilə